inciler çok değil. Lide ve kızıl sesler. Biz size çok meşhur olan bir kino filminden bir fragment gösterdik. Onu bağışlamak olar mı? Bizim için çok vacibdir ki bilek görek bu eşdiğiniz ifaçıların dəqiq adını bizə bildirin. Burada qeyd olunub Mirzə Babaya Şövkət xanım Ələkbərova, Nəzakət Məmmədova və Teymur Mustafayev, bir də Yaşar Səfərov, Elmira Rəhimova. Odur ki, 9107 SMS nömrəsinə mesaj göndərin və bizdən gözəl bir diski əldə edə bilərsiniz Şövkət xanımın. 9107 SMS nömrəsinə mənə elə gəlir ki, mesaj göndərməyin vaxtı gəlib çatıb. Tələsin. Və bu günləri bizim mövzumuz, əziz tamaşaçılar, bildirim sizə ki, instrumental ifaçılardan söhbət gedəcək və bir instrumental ifaçının ailəsindən. Bu isə bizim çox gözəl, hörmətli sənətkarımız, xalq artisti Tarizən Bəhram Mənsurovdan söhbət açacaq. Və mən istərdim ki, Bəhram Mənsurovdan söhbət açmamışdan qabaq bir az əvvələ eksurs edim. Onun babası Məşəd Məlik Mənsurov, dövrünün açıq fikirli, ziyalı, gözəl çalğıcı, musiqişünas bir sənətkar idi. Və anası da saz çalmağı, xanımı da saz çalmağı bacarırdı. Və bu Məşəd Məlik çox qonaqpərvər bir insan idi. Ona görə də hər zaman bu sənətkarları onların evində qonaq görərdi, məşhur sənətkarları. Və onun oğlanları isə Məşəd Süleyman və Mirzə Mansur. Onlar da zəmanəmizin çox sevimli sənətkarlarındadır. Ələl xüsus Mirzə Mansur, Üzeyir Hacıbəyevin məsləhəti ilə ilk zamanlar Şərq Konservatoriyasında yaranandan sonra isə Türk musiqi məktəbi, daha sonra isə konservatoriyada pedagog kimi, müəllim kimi çalışmışdır. Biz onun əməyini də danmırıq və belə deyək ki, Mirzə Məşədi Məlikin nəvələri isə Bəhram, Ənvər və Nadir Mansurovlar. Onlar da bu günləri ziyalarımız, onları da çox gözəl xatırlayırlar. Ancaq bu günləri biz isə məhz Bəhram Mənsurovdan söhbət açacaq. 1911-ci ildə Bakı şəhərində anadan olmuş, 1985-ci ildə isə dünyasını dəyişmişdir. Mansurovlar ailəsi öz nəslinin musiqi irsini qoruyub saxlamış, təbliğ etmiş, Azərbaycan musiqi sənətinin inkişafına kömək etmişlər və bu günlərdə bu nəsil musiqi sənətini davam etdirməkdədir. 1932-ci ildən etibarən opera və balet teatrında 50 ildən artıq solist vəzifəsində çalışmışdır. Biz indi bu söhbətlərə əlbəttə toxunacaq. 1971-75-ci illərdən isə ilk dəfə olaraq Azərbaycanda UNESCO xətti ilə Azərbaycan muğamları qramofon vallarına yazılmışdır. Və babasının, belə deyək ki, qonaqpərvərliyini özündə saxlamış Bəhram müəllim, İndi bizim bir net yazısı var, sizlərə təqdim edəcəyik. Onun qonaqpərvərliyinin bir daha şahidi olacaqsınız ki, onun evində kimlər məhz qonaq olub o günü. Biz istəyərdik həm Bəhram Mənsurovun ifasını sizə təqdim edək, dinləyin, eyni zamanda da onun qonaqpərvərliyinin şahidi olaq. Gəlin bu mənzərini birlikdə seyr edək. Buyurun.
Bizim ev musiqi ocağı hesab olunurdu Bakıda. Babamdan, atam, əmim. Necə olmuş olsa bu çalğılar biz gecə gündüz evdəyə qulağımız alırdı bu çalğıları. Mən atam evdə olmayanda getirdim tarı çalırdım. Gəlirdi acıqlanırdı mənə kim deyib bu tara. Əziz tamaşaçılar, babası Məşəd Məlikin qonaqpərvərliyini bir daha Bəhrəm əmi bu kadrda sübut etdi. Heç də ondan geri qalmırdı Bəhrəm əmi. Burada bu kadrlarda siz zəmanəmizin dahi şəxsiyyətlərini gördünüz. Mirzə Mansur, Fikrət Əmirov, Qurban Primov, Yavər Kələntərli, Həqiqət Rızayeva, Seyid Şuşinski, Xan Şuşinski, həqiqətən də qürur duyursan ki, zamanımızın belə şəxsiyyətləri olub, sənətçiləri olub. Doğrudan da bu kadrları biz görəndə gənclərimiz bu kadrları dönə-dönə baxıb bizim bu sənətkarlarımızı tanımalıdırlar. Və bayaqları mən dedim ki, opera balet teatrında uzun illər solist işləyən, tarizən Bəhram Mənsurov demək olar ki, zamanımızın bugünkü bizim sənətçilərimizi, müğənnilərimizi, xanəndələrimizin yetişməsində çox böyük əməyi olub. Və dəfələrlə o, həm də simpozyumlarda, muğam simpozyumlarda iştirak edirdi və bizim
gözəl xanəndələrimizi, musiqiçilərimizi özü ilə bərabər həmin simpozyumda iştirak eləməyə aparardı. Və doğrudan da Bəhram Mənsurov haqqında danışanda biz bayaqları kadrda gördük ki, onun gözəl ifası və özünə məxsus Qurban Primovdan sonra operada demək olar ki, uzun illər Bəhram müəllim bütün solistləri tarı ilə müşahidə etmişdir. Bəhram müəllim haqqında əlbəttə ki, çox danışmaq olar. Çünki bu nəsil ümumiyyətlə bugün də musiqi sənətini inkişaf elətdirir, inkişaf elətdirməkdədir. Biz indi birazdan onun evladlarını da bu məsələ ilə əlaqədar gündəmə gətirəcəyik. Ancaq indi istərdim ki, onun yadda qalan bir kino filmindən Üzeyir bəyin O Olmasın, Bu Olsun kino filmindən bir fragmenti biz sizlərə təqdim edəcəyik. Və elə bir ki, Üzeyir bəy bu kino filmi bugün üçün məhz çəkmişdi. Çünki bugünləri biz el şənliklərimizdə doğrudan doğruya müğənnilərin öz başınalığının şahidi oluruq. Bizim zəmanəmizin çox gözəl kəmançı sənətçisi, mahir ifaçı Habil Əliyev çox gözəl deyir ki, əvvəllər bizə deyərdilər ki, bir mahnı ifa eləyin, biz qulaq asaq. Ancaq bugünləri deyirlər ki, bir mahnı oxuyun, oynayaq. Axı, bir mahnını oxuyanda, əgər oynayırlarsa o oxumağa, orada nə oxumağa ola bilər? Ona görə də mənə elə gəlir ki, Üzeyir bəy bir balaca iştiriklə bu filmdə də bu məsələyə toxunub. Mənə elə gəlir ki, bu ifayə baxaq. Burada isə zəmanəmizin çox hörmətli sənətkarı Xan Şinskini, Bəhrəm Mənsurovu və bir də Tərət Bakıxanovu görəcəyik efirdə. Bu da gənclər üçün bir örnəkdir ki, sənətkarlarımızı tanısınlar. Gəlin birlikdə tamaşa edək, sonra isə söhbətimizə qayıdalım. Buyurun. Cehanimden çıkan sözlerin her biri bir deyip seda nedendir sözüme cevap vermemeye hem cemal gizli bir göstermemeye Əvvəllər gördüyünüz kimi el şənliklərindən bir nəfər, iki nəfər qulaq asmazsa ona mütləq söz deyərdilər ki, yəni hörmət elə sənətkarı. Bugünləri isə həmin o, belə deyək ki, görkəm oynamağa keçib. Millətimiz saat 6-dan başlayıb, 12-yəcən oynayırlar və oynamaqdan doymurlar. Mənə elə gəlir ki, bugünləri dövlətimizin muğama olan qayğısı elə bilirəm ki, xalqımız tərəfindən də bu qarşılanmalıdır. Mənə çox yaxşı olar ki, el şənliklərimizdə o yarım saatlıq da olsun tarix xətirinə Bizim el şənliyində muğam sənətkarlarımız da iştirak eləsinlər. Hər halda, əziz tamaşaçılar, bu da sizə başduzalığı gətirər, mənə elə gəlir. Və bayaqları biz Bəhrəm müəllimlə danışlanda gördük kadrlarda zəmanəmizin, Azərbaycanımızın gözəl, sevimli sənətkarlarını və mən belə deyərdim ki, simfonik muğamların yaranmasında Bəhrəm müəllimin əvəzsiz xidmətləri olub. Çünki o muğamın o bilicisi kimi, Orada olan incəlikləri əlbəttə ki, bu bəstəkarlara çalmaqla simfonik muğamlar, belə deyərdim ki, çox böyük köməkliyi olur. Və bugünləri Bəhrəm müəllimin üç evladı var, üç oğul evladı var. Onlardan ikisi sənət aləmində tanınan şəxslərdir. Ancaq biri isə televiziyada operatorlarla məşğuldur. Böyük evladı Eldar Mansurov, hamımız onu yaxşı tanıyırıq. Yəni, o da sevimli bəstəkarlardan biridir. Mənim çox yaxın dostumdur və onun o biri oğlu isə İlxan Mansurov, o da mənim həmkarım, dostum, tarixəndir. İkisini də efir vasitəsilə salamlayıram. Mən deyə bilmərəm ki, bugünləri onlar bizə baxırlar. Hər halda mən öz salamlarımı bu ailəyə yetirirəm ki, yaxşı ki, Mansurovlar ailəsi var,
yaşayıp yaradıp günlerde yaradırlar. Ve ben məxsusi istedim ki, bu yakınlarda hörmətli prezidentimizin fermanıyla bir sıra sənət adamları tertip olundular. Onların içerisinde ise Mansurovlar ailəsinin iki üzü, Eldar Mansurov Əməkdar İncəsənət Xadimi adına, Eldar Mansurov ise, Elxan Mansurov ise Respublikanın Əməkdar Artisti adına layık görüldü. Bu münasibətlə də bu ailənin sevincinə şərik oluram və iki qardaşımı, dostumu təbrik edirəm. Mən indi istərdim ki, bu yaxınlarda cəmiyyətimizə, ictimaiyyətimizə belə deyək ki, hesabatla müraciət edən mənim dostum Eldar Mansurov atasının xatirəsini yad etdi və Bəhramnamə adlı bir kompozisiya deyimi, bir böyük bir ehtiramla konsert Heydar adına, Heydar Əliyev adına sarayda cəmiyyətimizə, ictimaiyyətimizə öhdəsinə buraxıldı və mən də çox bəyəndim. Çünki instrumental ifaçıdan bugün əlbəttə biz söhbət açırıq, səsdən yox, orada səslər də var idi. Biz bugünləri məhz instrumental ifadan söhbət etdiyimizə görə Bəhram Mənsurovun ifasını məhz belə deyək ki, oğlu davam elətdirir. Bugünləri də operada, opera balet teatrında atasından sonra. Və burada biz doğrudan da Bəhram əminin ruhunu hiss elədik oyunları o zalda. Onun da ruhu şad idi ki, oğlu Eldar məhz Bəhramnamə əsərini yaratmışdı. Və mənə elə gəlir ki, evlad üçün, atası üçün bundan böyük əziz, necə deyim, iş qoymaq, iş qoymaqdan əziz başqa şey ola bilməzdi. Və burada bir cəhət də var idi ki, məhz instrumental musiqinin və muğamlarımızın cazla sintezi. Bir vaxtlar bunu, belə deyək ki, Vaqif Mustafazadə çox cəsarətən etmişdi, bəzilərim onu bəlkə də bəyənməmişdi, sonra isə bunlar şah əsəri adlandırırdılar. Mən də deyərdim ki, bu günləri tarımızın, instrumental ifamızın, muğamlarımızın məhz cazla, musiqi ilə sintezi çox gözəl alındı və mən bu qardaşları efir vasitəsilə bir daha təbrik edirəm və Bəhram dayı deyirəm ki, ruhun şad olsun. Və mən istərdim ki, indi həmin o konsertdən biz İlham Mansurovun ifasını həmin o kompozisiyada birlikdə tamaşa edək, sonra isə söhbətimizə qayıdarıq. Buyurun. Thank you.
bir daha bu kardeşleri təbrik edirəm. Mənə elə gəlir ki, bu yeni bir cığır idi, belə deyək. Çünki bir zamanlar, bir daha təkrar edirəm, Vaqif Mustafazadənin cazla muğamın sintezini, bir zamanlar Alim Qasımovun muğamla, belə deyək ki, yenilik gətirməsi və bu günlərdə Eldar Mansurovun Bəhramnamə əsərini yaratması buna sübut edir ki, 21-ci əsrdə bütün dünya həqiqətən də bu musiqi qarşısında, onsuz da muğamlarımız qarşısında baş əyirlər. Ancaq məhz yeniliyi həmişə alqışlamaq lazımdır və mən də bu qardaşları təbrik edirəm. Əlbəttə ki, başda böyük qardaş Eldar qardaşımı təbrik edirəm ki, bundan sonra da uğurlarınız daha çox olsun. Və Eldar Mansurov haqqında danışanda onu ictimaiyyətimiz gözəl bəstəkar kimi tanıyırlar. Onun yazdığı mahnıları bizim bugünləri çox sevilən müğənnilərimiz ifa edirlər. Ancaq bugünləri bizim mövzumuz isə məhz instrumental ifaçılarından söhbət gedir. Və bayaqları mən deyəndə ki, Bəhram Mənsurov ailəsi məhz onu əbəs yerə demədim. Siz görürsünüz ki, onun evlatları da bugünləri musiqini davam elətdirirlər və çox cəsarətlə və ləyaqətlə sevirərək davam elətdirirlər. Bu da bizi əlbəttə ki, çox sevindirir. Və bayaqları mən qeyd etdim ki, Bəhram Mənsurovun bizim müğənnilərin, xanilərin yetişməsində çox böyük əməyi olmuşdur. Və mən istərdim ki, bizim instrumental ifaçıların əməyi də heç də kölgədə qalmasın. Çünki müğənnilərin, xanilərin yetişməsində belə deyək ki, biz instrumentalçıların əməyi heç də az döyür. Nə edək ki, biz instrumentalçılar müşahidçi formasında tanınırıq. Ancaq elə bilirəm ki, müşahidçilərin də sənətkarların, yəni müğənnilərin, xanəndələrin üzərində heç də az əməyi olmur. Və Eldar Mənsurova gəldikdə isə mən istərdim ki, bu günləri məhz instrumental ifadan bu günləri danışırıqsa, Eldar Mansurovun ifasında həmin o konsertdən Bəhramnamə, belə deyək ki, kompozisiyasının əsərindən bir instrumental musiqini mən istərdim ki, sizlərə təqdim edək, əziz tamaşaçılar. Və burada isə biz onun öz ifasının şahidi olacaq. Mənə elə gəlir ki, bu da biz tamaşaçılar üçün çox maraqlı olar. Gəlin bu ifaya da birlikdə tamaşa edək. Buyurun. Thank you.
əziz tamaşaçılar, elə bilirəm ki, ürəyiniz oldu. Bugünləri mövzumuz instrumental ifaçılardan söhbət gedirdi və məhz Bəhram Mənsurov ailəsindən. Bəhram əmini Abşeronda çox istəyirdilər. Çünki Abşeron toylarında çox olardı. Və insanların ona olan münasibəti çox yaxşı idi. Çünki o qədər daxilən təmiz, saf bir insan idi ki, məhz Abşeron cəmaatının xüsusi onun ürəyində bir yeri var idi. Ona görə də hər zaman toylarda olanda mənim çox gənc yaşlarımda Bəhram əmini çox sevilən sənətkarlarla toylara gələn görürdüm. Və doğrudan baxırdıq ki, Bəhram əminin çalğısı, ya xanəndələrin oxumaları, biz demək olar ki, bu ifaçılardan bəhrələnmişik. Və bayaqları sizə təqdim etdiyim Eldar Mansurovun ifası da məhz instrumental ifaçılıqla bağlı oldu. Və bu bəstəkarın ürəyi doludur. Çünki evdə göz açıb, belə deyək ki, ta atasının ifaları və gələn qonaqlar, belə deyək ki, hamısı sayılıb seçilən sənətkarlardır. Və bunları eşidib, belə bir əsərlər yaratmamaq mənə ilə gəlir ki, qəbahət olardı, günah olardı. Və ona görə də bu qardaşların yaradcılığını da mən alqışlayıram. Elə onlardan bundan sonra da çox böyük həm ifalar, həm də əsərlər yaradılmasının, şahid olmasının yəni gözləyirik. Və mən də bir ifaçı kimi həmişə Eldar Mansurov yaradcılığında onun yazdığı belə deyək ki, əsərlərə izləmişəm, qulaq asmışam və həmişə də ürəyimdən keçib ki, görən Eldar Mansurovun bir yaratdığı əsərini mən tarda ifa edəydim. Və günlərin bir günündə Eldara müraciət elədim ki, qardaş, mən istəyirəm sənin əsərlərindən yazdığım mahnılardan bir mahnı verəsən, mən ifa edəyim. Dedi, çox mənim ürəyimcən olar, çünki mən də istəyirəm, bu söhbət olub 3-4 il bundan qabaq və günləri fərəhləndirici halda ki, Bəhrəmnamə kimi gözəl bir əsər yaranıb, onda isə bu hələ ki, yox idi deyə. Dedi, mən də çox istəyərdim ki, atamın ruhu şad olsun deyə, tarda mənim melodiyam səslənsin. Və mən onun, belə deyək ki, de hardasan bir melodiyasını lentə yazdırdım və Eldara zəng elədim ki, Eldar, bax gör, əgər xoşva gəlirsə, bunu üzə çıxardaq. Doğrudan doğruya da mənə bildirdi ki, çox xoşuma gəldi. Və mən qərara gəldim ki, onun klipini çəkdirək ki, yəni hər bir zaman tez-tez efirdə səslənsin. Və elə liderin efirində də bu hər zaman səslənir, o biri kanallarda da tez-tez bunun istifadə edirlər. Görükür ki, pis alınmıyor. Və mən indi istərdim ki, elə qardaşım Eldar Mansurovun bəstəsi olan De Hardasan bir mahnısının melodiyasını mən tarda ifa etmişəm və çox xahiş edərdim ki, indi həmin bu ifanı da biz birlikdə seyr edək, sonra isə verişimizin axırına yavaş-yavaş yaxınlaşalım. Buyurun.
Mən deyə bilmərəm ki, necə alınır, bunu tamaşaçılar deyər. Hər halda mən buradan Eldar qardaşımı bir daha təşəkkür edirəm ki, gözəl belə bir melodiya bəstələdiyinə görə. Mən deyə bilmərəm, nə dərəcədə bunun öhdəsindən gəlmişəm, gələ bilməmişəm, ancaq eşq olsun qardaşıma. Və mövzumuz isə instrumental ifaçılardan dəyəz tamaşaçılarımız Bəhram Mənsurov ailəsindən. Mən bir daha bu ailəni alqışlayıram və bütövlükdə bu nəsli alqışlayıram ki, çünki doğrudan da Azərbaycan mədəniyyətinə və incəsənətinə Bəhram Mənsurovlar ailəsi çox gözəl töhfələr verib və mən bayaqları babası Məşədi Məlikdən başlayaraq oğlu Məşədi Süleyman, Mirza Mansur və Ənvər Mansurov, Bəhram Mənsurov və bu sayıları əlbəttə çox admaq da olar. Bu nəslin bugünkü nümayəndələri də məhz Eldar Mansurov və İlxan Mansurovdur və biz dönə-dönə bu ifaçılara da, bu sənətkarlara da yaradıcılıq uğurları arzu edirik və arzu edirik ki, bundan sonra da onların yaradıcılıqları nəinki Azərbaycandan, bütün dünyadan gəlsin. Və Bəhram əmi haqqında danışanda, bayaqları mən dedim ki, həmişə el şənliklərində çox görmüşəm mən Bəhram əmini, çox sadə bir insan idi. Böyüklə böyük, kiçiklə kiçik idi. Hər zaman bizimlə, mənimlə görüşəndə nəinki mənim əhvalımı soruşardı, bütün demək olardı tanıdıqlarını, hamısını bir-bir məndən xəbər alardı. Və eyni zamanda Bəhram əminin bir böyük üstün cəhətdə ondan ibarət idi ki, o yaşının böyük olmasına baxmayaraq yeni nəslin nümayəndələrinə, gənc nəslin nümayəndələrinə də əl tutardı. Mənim yadıma gəlir ki, elə sənətə ilk gündə Alim Qasımov, bugünləri belə deyək ki, dünya şöhrətli xanəndəmiz, biz onunla fəxr duyuruq ki, belə bir sənətkarımız var. Bəhram əmi onun elə ilk günlərindən əlindən tutaraq onunla zərb muğamları lentə yazdırdı. Və doğrudan da böyük bir sənətkarın yeniyyətmə bir sənətkara əl uzatması bu böyük bir haldır. Mən bugünləri demək olar ki, opera balet teatrında sayılıb seçilən sənətkarlarımız ki var, mənə elə gəlir ki, Bəhram əmi onlara həm müəllim olub, həm də ata kimi onlara həmişə qayğı göstərib. Və mən günlərin bir günündə telefon zəngi ilə Zeynəb xanımla danışanda mənə qayıtdı ki, növbəti nə olacaq mövzun, söhbətin, dedim ki, qismət olsa ya Bəhram əmidən söhbət edəcəyəm. Dedi ki, mən çox xahiş edirəm ki, mənim də sözlərimdən heç olmasa bir kəlməsini de. Çünki mən də opera səhnəsində onun müşahidindən çox oxumuşam. Hətta yadınızda əziz tamaşaçılar, Salam Zeynəb belə bir filmimiz var idi. Orada da Bəhram əmi lentə çəkilmişdi. Və demək olar ki, opera sənətində həmişə yardımcı olub bu sənətkar. Mən ona görə də bir daha qeyd etmək istəyirəm ki, mənə elə gəlir ki, instrumentalçılarının əməyini də hərdən yaddan çıxartmamaq lazımdır. Və Bəhram əmi haqqında çox danışmaq olar. Mənə indi bildirdilər ki, bizim qalib tamaşaçımız müəyyən olunub. Mən indi istəyərdim ki, onu sizlərə elan edim. 575, siz görürsünüz artıq efirdizdə, 0455. Və biz sizə bildirmişdik ki, bizim filmdə, yəni onu bağışlamaq olarmı filmindən bir fraqment vermişdik. İfaçıların adını biz istərdik bilək. Orada Şövkət Ələkbərova, Mirzə Babayev, Teymur Mustafayev, Nəzakət Məmmədova və Elmira Rəhimova və Yaşar Səfərov. Bunlardan hansı olduğunu yəqin ki, qalib tamaşaçımız müəyyən edib Mirzə Babayev və Şövkət Ələkbərova. Mən təbrik edirəm qalib tamaşaçını və Səbihü Studiyasından bizə təqdim olunan sevimli müəllimimiz Şövkət xanımın gözəl bir diskini, Dərələr adlanan bu gözəl diskini gəlib əldə edə bilərsiniz Lider televiziyasında. Və mən bu mövzunu qoyanda və bu mahnıya qulaq asanda biz bunu montajda dönə-dönə qulaq asdıq. Çünki doğrudan da eşq olsun bizim belə sənətkarlarımıza, bizim gənclərimiz belə məhz sənətkarlardan öyrənməlidirlər. Mən həm Şövkət xanımın, həm də Mirzə Babayevin o ifasına birlikdə qulaq asanda insan doymur, insan rahatlanır. Və onların da ruhu şad olsun deyirik, sənətkarlarımızın nə qədər belə möhtəşəm olduğunun şahidini yəni bilməkdən ötəri bizim gənclərimiz hər halda bizim verilişimizə vaxt ayırıb baxsalar pis olmaz. Çünki bizim verilişimizdə məhz
karife sənətkarlardan sayılıb seçilən sənətkarlardan söhbət açırıq biz. Və ona görə də bugünkü mövzumuz da bilmirəm nə dərəcədə sizin xoşunuza gəldi, gəlmədi deyə bilmərəm onu. Ancaq söyləyikdə biz istədik ki, biz Mənsurovlar ailəsinə ekskurs edək və xüsusilə Bəhram Mənsurov ailəsindən söhbət açdıq. Və inanıram ki, Bəhram əminin nəvələri də meydana gələcək, nəticələri də necə ki, Məşəd Məlikin günləri, nəticələri artıq fəaliyyət göstərirlər. Və mən buna inanıram ki, Bəhram əminin də vaxt gələcək ki, nəvələri, nəticələri tanınmış sənətkarlar olacaq. Çünki bu Mansurovlar ailəsi elə bir ocaqdır ki, burada sənətkar olmamaq mənə elə gəlir ki, günah olardı. Və elə bilirəm ki, verişimizin axırına yaxınlaşırıq, əziz tamaşaçılar. Mən verişimizi başlayanda bildirdim ki, həc ziyarətindən qayıdan bir qrup insanlar artıq evlərindədirlər. Allah-u Teala onların ziyarətlərini qəbul etsin və bir qismi isə yoldadır. Havanın belə kəskin, sərt keçməsinə baxmayaraq biz onlara uğurlu yol və əlbəttə ki, onların yolunu gözləyirik. Allah-u Teala onların həc ziyarətlərini qəbul etsin deyirik və getməyənlərə qismət olsun deyirik. Əlbəttə ki, yenə də deyirəm, qismət olarsa əgər gələn həftənin 4-cü günü, cümə axşamı, elə bu vaxtlar mən tarzən Hacı Zamiq sizlərlə görüşmək ümidi ilə ayrılıram. Sağ olun, sağlıqla qalın.